Bakının Nizami rayonu Rüstəmov küçəsində fəaliyyət göstərən iribuynuzlu heyvanların daxili orqanlarının emalı sexində sanitar gigiyena və texniki normativ sənədlərin tələblərinə əməl edilməyən sex aşkar olunub. Azərbaycan Qida Təhlükəsizliyi Agentliyinin məlumatına əsasən, müəssisə qida təhlükəsizliyi qeydiyyatından keçmədən fəaliyyət göstərib. Araşdırma nəticəsində yaşayış və ictimai iaşə müəssisələrinin yaxınlığında yerləşən müəssisənin sanitar texniki və sanitar gigiyenik vəziyyətinin qənaətbəxş olmadığı müəyyən edilib. Sexdə havalandırma sisteminin quraşdırılmadığı, təmizlənmiş daxili orqanların möhtəviyyatının təmizləyici qurğudan keçmədən kanalizasiyaya axıdıldığı məlum olub. Müəssisədə istifadə olunan xammalın sağlamlığını təsdiq edən baytarlıq araşları Azərbaycan Qida Təhlükəsizliyi Agentliyi əməkdaşlarına təqdim edilməyib. Monitoring zamanı bəlli olub ki, sexdə çalışan işçilər fərdi mühafizə, gigiyenik geyimlərlə təmin olunmurlar. Aşkar olunmuş nöqsanlar əsasında sexin fəaliyyəti məhdudlaşdırılıb. Əziz izləyicilər, əgər kanalımıza abunə olmamısınızsa, videonun aşağısındakı abunə ol düyməsini və zınqrov işarəsini basın. Videonu bəyənməyiniz və şərh yazmağınız bizim üçün önəmlidir.